Bir neçə gün sonra, konkret ayın 14-dən etibarən Azərbaycanda müqəddəs Ramazan ayı başlayır və insanlar oruç tutacaklar. Ama burada bir vacib məsələ var ki, necə etməliyik ki, tutduğumuz oruç bizim orqanizmimizə ziyan etməsin, pis təsir göstərməsin. Biz necə qidalanaq, həm iftarda, həm imsakda, həm digər vacib məsələlər də var qidalama detallarından danışırıqsa. Ona görə də biz studiyamıza mütəxəssis dəvət etmişik, dietoloq həkim, dietologiya ilə bağlı kitabların müəllifi Leyla Zülfüqarlı studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Xoş gördük Rəhman bəy. Sizi, xanım sizi studiyamdan izləyən hər kəsi salamlayıram. Fidan, sənin maraqlı və özünə məxsus sualların var idi bu mövzu ilə bağlı. İstəyərdim elə sənin sualınla keçid verək mövzuya. Təbii ki, amma ilk biz dedik mövzunun təqdimatında Rəhman da təbii ki, qeyd elədi. Biz bu prosesdə qidalanmamıza önəm verməliyik, bu orqanizmimizə necə təsir göstərəcək. İndiki məqamda həm mövzumu də nəzərə alsaq, biz həm doğru oruç tutaq, həm də bu bizim orqanizmimizə müsbət təsir göstərsin, mənfi amilləri tam aradan çıxaraq necə qidalanaq? Çox həssas bir mövzunu seçmişsiniz. Öncəliklə təşəkkür edin. Demək, Fidan xanım, sualınızın iki aspektdən yanaşsaq, yəni mən anladım ki, burada həm necə də doğru Ramazanda doğru bəsləməyə nail olaq və eyni zamanda bu dönəmdə, yəni pandemiya dövründən əziyyət çəkirik. Aydın məsələdir ki, insanlar immun sistemini möhkəmləndirməlidir və bir də oruçluq edirsə, təbii ki, az qida daxil olur orqanizmə və necə də ki, bu immun sistemi aşağı da düşməsin. Bunun üçün doğrudan da doğru Ramazan bəsləməsi etmək çox önəmlidir. Doğru Ramazan bəsləməsi nədir? Bu haqda açıqlayayım ki, yəni bizə verilən fürsət Tanrı tərəfindən belə diktə olunur. İmsak və iftar vaxtı var. Demək ki, bu fürsətdən maksimum faydalanmalıyıq. Yəni iftara, sadəcə iftara görə Ramazan edənlər var. Yəni imsak vaxtını undurlar, bəzən səhər bunu ayrılmayıb imsak etməyən insanlar da var və düşünün siz ən ciddi səhv etmiş olursunuz. Çünki imsak vaxtında biz həm Tanrının buyurduqlarına görə, yəni ki, iki fürsətdən birini itirməyək, ikincisi də ki, dietologiya elminin funksiyalarına əsasən, yəni biz energetik funksiyanı almamış olarıqsa gün ərzində fəaliyyətimiz zəifləyəcək. O yüzden de mütləqdir imsaka durmaq və məsələn az önce bura gelmeden önce çox patentlərimiz sualları da vardı. Çoxlarını narahat edir məs su. Axı biz gün ərzində çox su içməliyik və aydın məsələdir ki, birdən birə məsələn 1 litr su içmək olmur. Bunu necə edək? Bu dozanı gün ərzində 2 vaxt ərzində necə bölüşdürə bilək? Baxın əzizlərim, mütləqdir ki, səhər imsakında məsəl üçün deyək ki, sahur yeməyinə durmadan öncə bir yarım saat vaxtda siz erkən bunu hesablayın, su dozanızı almaq üçün duracaqsınız. Yəni yarım saat öncə 4-5 bardaq su içmək mütləqdir. Və təbii ki, biz deyək ki, 16-17 saat fasilə var və orqanizmdə metabolizm aparatımız var ki, yəni orqanların çalışma sürətidir. Burada bir əngənliklər yarana bilər. Çünki orqanizm çox fasilə verir və necə olur ki, bu iki istiqamətli hadisə baş verdi? Doğru Ramazan etməyənlərdə ziyanlı tərəflərini görürük. Doğru Ramazan bəsləməsi edənlərdə əksinə çox xeyirli tərəfləri var. Bu nə ilə əlaqəlidir? Deyil. Nəzərə alsa ki, metabolizm sürəti ləngiyə bilir, amma səhər vaxtı doğru qidanı qəbul etsək və 16 saat fasilədən sonra iftarda da doğru qidaları qəbul etsək, bu zaman qaraciyər hüceyrələrində yenilənmə baş verir. Yəni, qaraciyər elə bir orqandır ki, regenerasiya prosesinə həmişə hazırdır. Tez özünü regenerasiya edən bir orqandır. Hüceyrələrində doğrudan da elmi şəkildə sübut olunub, yenilənir. Amma düşünün, imsakı biz etməsək, bu hadisə yarımçıq qalmış olur. Çünki vacib maddəni də almırıq. Deyək ki, qidalanmanın plastik funksiyası var. Yəni, hüceyrələrin tamlığını təmin edən maddələr əksik qalırsa nə olacaq? Təbii ki, ziyanlı tərəflər olacaq. O yüzden de mütləqdir imsakdan maksimum faydalanın və iftardan. Və digər hissəsi bir, məsəl üçün, analoji misal çəkim. Son dövrlər ift diyet deyə, intermet fasting diyetləri çox dəbdədir. Yəni ki, siz də eşitmişsiniz vaxtandaşı. Məsələn, orada da nə hadisə baş verdi? 8 saat, məsələn, ift diyetdə 8-16 saat aralığı var. 8-16 saat məsafə ilə, yəni, orqanizm ac qalır və sonradan yeyirik. Orada da 2-3 dəfə yeyilir. Və bu, intermet fasting diyetinin orqanizm verdiyi bir üstünlüklər gördük. Deməli, bunu biz əlaqələndirə bilirik həm də Ramazanla, yəni, orucluqla daha doğrusu.
Orucluq ayı demək ki, doğrudan da saflaşma ayıdır. Yəni, orqanizmin saflaşmasıdır, təmizlənməsidir. Orqanizm aylarla, günlərlə toksinləri topluyor bədəndə, şlakları topluyor. Bunların bir şəkildə atılması lazımdır. Təbii ki, bu toksinlərin atılması üçün biz sürətləndirən bir çox qida və mayələrdən istifadə edirik. Amma eyni zamanda orqanizm özü də buna hazır olmalıdır. Qidalardan danışaq biraz. Nədən? Qidalardan. Mən siz sual verməyə qoymadım. Yox, əslində mən siz sağlam qidalanmadan danışdıq, daha doğrusu doğru qidalanmadan danışmağa çalışırız, amma doğru qida nədir? Misal üçün, səhər, sahurda nə yemək məsləhətdir? Örnəklər verin, bəli, belə bir örnəklər mütləq var ki, məsələn, sahurda mütləqdir, biz vacib yağ turşularını alaq, buna doymamış yağ turşuları deyirik. Bunun üçün çərəzlərdən istifadə olunmalıdır. Qoz, fındıq, badam. Gün aşırı bunu bölürük. Bir gün qoz yedisə, digər günü badam, digər günü fındıq. Doymamış yağ turşuları var. Omega 3, omega 6 yağ turşuları var. Arachidon və s. turşular var ki, bu çox vacibdir orqanizmə. Kərə yağı, bu artıq doymuş yağ turşuların vacib tərəflərini orqanizmə verir. Çörək üstü kərə yağını mənimsəyəcəksiniz. Bu günlük dozu 20 qramdır. Doğru çörəklər qəbul edəriksə, bu taxıllı, tam taxıllı çörəklərə aiddir. Bu, bizi gün ərzində tox tutar. Yəni, bir-iki dilim arasında bölünür orqanizmə görə və dediyim kimi, su dozamızı mənimsəmək üçün çox su içirik və deyək ki, susuzluğumuzu təmin edəcək qidalar da var. Bu nədir? Pendir yeməliyik. Çünki pendirin tərkibində duz ionları orqanizmin öz mayesini tutub saxlamağa xidmət edir. Süd məhsullarına kəsimik istifadə edin, yumurta. Ən vazgeçilməz qidalar sırasındadır. Yəni, gün aşırı böləcəksiniz yumurtanı. Sadəcə yumurta şəklində də qəbul ola bilər və yaxud da amletlər. Məsələn, tərəvəzlərlə amletlər edəcəksiniz. Kükü ola bilər, göyərtilərlə, hətta pomidor amletlər də ola bilər. Çörəkdən, yəni səhv çörək varsa istifadə etməyin qətiyyən. Mütləq doğru çörək istifadə olunmalıdır və təbii ki, indi burada... Doğru çörək... Doğru çörək nədir? Tam taxıllı çörəklər. Yəni, tam buğday çörəyi var və tam covdar çörəyi. Yəni, taxıllı olmalıdır çörək. Bizi gün ərzində tox tutsun. Covdar çörəyini. Covdar çörəyi də, bəli. Və bir də məsələn, quru meyvələr, məsələn, Ramazan ayının ən şah meyvəsi xurma sayılır da. Burada nədir həqiqətlər? Deyim, xurma, bir ədəd xurma orqanizmin ehtiyac duyduğu şəkər faizinin 85%-ini ödəməkdədir. Yəni, biz doğru şəkəri yedikdə, gün ərzində şəkər olan ehtiyacımızı doğru şəkildə ödədiyi üçün hipoqlikemik vəziyyətə bizi salmır. Sən demə, yəni hipoqlikemik vəziyyət nədir? Şəkərin ani olaraq düşməsi. Məsələn, bəsit şəkər, deyək ki, qənd, ax şəkərdən istifadə edilib, məsələn, deyək ki, şirinçay kimsə istifadə edər ki, bəlkə bu toxuzu, bu səhvdir. Çünki o 2-3 saat sonra yenidən bizim şəkər ehtiyacımızdan siqnal verir ki, yenə şəkər istəyirəm, bədən şəkər istəyir, amma xurma bunu qoymur. Buna imkan vermir, xurma gün ərzində sənin şəkəri olan ehtiyacını ödəyir. Ona görə də mən həmişə tövsiyə edirəm, baxın, xurma, deyək ki, quru meyvəsi, bu əslində iftar yeməyinin çərəzi deyildir və əslində imsakda qəbul olunmalıdır, sahurda yəni ki. Çünki gün ərzində bizim şəkər olan ehtiyacımızı ödəyir. Yəni, səhər vaxtı bunu qəbul edənlərin iftar vaxtı heç ehtiyacı olmaya da bilər. İftar vaxtı sadəcə əriyi quruları, gəvalı qurusu, alma qurusu, bunlardan mütləq istifadə olunmalıdır. Bunlar həm bizi tox tutacaq gün ərzində və həm də vacib maddələr olan ehtiyacımızı ödəyəcək. Leyla xanım, yeməklər haqqında çox yaxşı danışdınız. Maraqlıdır ki, pəhriz saxlayan insanlar var və Azərbaycanda onlar heç də az deyirlər. Müxtəlif, siz də özünüzü yəqin ki, bir həkim dietolog kimi diet proqramları tərtib edirsiniz, ona rəayət edirlər. Bəs həmin şəxslər oruç tutmaq istəyirlərsə, yenə bu proqramlarla davam etməlidirlər, yoxsa həmin siz dediyiniz yeməklərdən artıq istifadə etməlidirlər? Bu ən həssas bir sualdır ki, məhz dilema qarşısında qalır insanlar çoxluq. Bu orucluq hər kəsə şamil ola bilir Ramazan ayında oruc tutmaq. Nəyə görə? Məsələn, arıqlamaq istəyən də, arıqlamaq istəməyən də dieta edirlər. Əslində, dieta sözü hərfi tərcümədən həyat tərzi deməkdir və nəzərə alsaq ki, baxın, məsələn, orucluq dietası verirəm mən, tam Ramazan ayından öncə də Şəvvar ayında da. Aha, mən sırf çəki atmaq istəyən insanlar nəzərə tuturum. Arıqlamaq üçün, bəli, arıqlamaq üçün dietalar doğru orucluq bəslənməsi etsəniz, və orucluq dietası da məhz bunun üçün verirəm ki, yəni doğru şəkildə bəsləmə tərzini aid edirəm və hər orqanizmə görə özəl məqamlar da var. O zaman doğrudan da arıqlama baş verir.
doğrudan da. Amma ki kimler ki səhv tərzdə bəslən, məsələn, insanlar mübahisə edir, deyir ki, mənim orqanizma orucluq düşmədi, mən oruc tutanda kilo alıram əksin olaraq. Nəyə görə? Çünki metabolizm aparatının sürəti zaten zəif idi və biraz da zəiflədi. Amma doğru şəkildə edənlər və əgər bir də kimlərə olmaz, əslində doğrudan da bu kateqoriya var. Əgər ciddi diaqnoz şəklində metabolizm zəifliyinə şamil edən xəstəliklər varsa, bu nədir? Şəkərli diabet, hətta ikinci tip, birinci tip aydın məsələdir, insulindən asılıca mütləq olar qida qəbul etməlidir. Yəni, demək, şəkərli diabet, hipotiroiditlər bir forma var, yəni ciddi böyrək xəstələrində, qastroenteroloji bəzi xəstəliklərdə də ola bilər. Əgər sizin həkiminiz sizə məsləhət görməyibsə ki, olmaz, demək ki, doğrudan, çünki bu müəyyən preparatların qəbul olması üçün mütləq qida qəbul olmalıdır ki, bu doğrudan da metabolik proseslərə təsir etsin. O yüzdən də bu hissədən kənarda olan insanlara, hətta məsələn düşünün, bir də laktasiya dövründə, süd vermə dövründə də biraz həssas məqamdır. Amma doğru şəkildə edənlər üçün, yəni hər kəs edə bilir. Leyla xanım, bayaq çörəklərdən danışırdınız. O çörəklər pəhriz saxlayanlar üçün də keçərlidir? O çörəklər hər kəs üçün keçərlidir. Əslində, mən deyirəm toplum üçün ki, pəhriz saxlayan və pəhriz saxlamayan kateqoriyası olmamalıdır. Yəni, biz doğru bəslənmə etsək, sonradan insanların pəhriz etməyə ehtiyacı olmayacaq. Yəni, insan, bilirsiniz necədir? Yəni, necə edim ki, arıqlıyım sualı olmamalıdır. Bunun üçün necə edim ki, kökəlməyim hissəsi vacib olmalıdır. Yəni, necə edim ki, kökəlməyim sualına cavab vermək üçün biz doğru bəslənsək, inandırım sizi arıqlamağa ehtiyacı olmayacaq. Yəni, belə bir məqamdır. Və burada digər hissə də vardır, iftara da bir istəyirsiniz toxunun ki, məsəl üçün, iftar vaxtının insanların ən narahat olduğu məqamdır ki, ac qalıram, birdən-birə çox qida qəbul edirəm. Bu da metabolizma aparatı üçün səhv tərəflərdən biridir. Burada biz nə edəcəyik? Məsafəli şəkildə qidalanacaq. Yəni, bir saat fasilə verərək qidalanırıq. Yəni, düşünün, sizin salat hissəniz, şorba hissəniz və əsas ətli yeməkləriniz varsa, hamısını anında qəbul etməyəcəksiniz. Bunu hissi isə. Deyək ki, su nəyə görə içilirdi orucluqda? Bu bir ritual halını alıb deyə hər kəs edir. Bəzən, amma insanlar bunu başa düşmədən edir də, çünki bu illərlə mövcud olan məziyyətdir. Amma o suyun, deyək ki, iftarda artıq 2 bardaq su ilə açırıq. Çünki bütün gün orqanizm ac qalır və sonradan hissi hissər bir saatdan bir növbəti 2 bardaq, 2 stəkan suları qəbul edir ya orqanizmə ki, günlük su dozamız 2 litrdir, 3 litrdir, nədir, onu qəbul etmiş olaq. Baxın, o 2 stəkan su gün ərzində, deyək ki, yatmış orqanlar, orqanlar da bir şəkildə istirahat rejimə keçiblər, onu oyadır, siqnal verir və mayələ biz bunu rahatlaşdırır və bu arada su nədir? Qələvi mühitdir. Gün ərzində orqanizmin pH səviyyəsini stabil tutmaq lazımdır. Bunun üçün turş qidalar və qələvi qidaların bir şəkildə balanslı olması lazımdır. Və su qələvi qida mühitini yaratmaq üçün ilk öncə orqanizmə daxil edirik və sonradan artıq maye şəklində olan yeməkləri qəbul etməliyik. Bu, şorbalar mütləq məsləhətdir. Şorba şəklində başlayın və sonradan təbii ki, doğru çörəklərlə yeməkləriniz, salatlarınız, amma bir saat fasilələrlə. Bu zaman İnandırım sizi, heç bir problem olmur və deyək ki, bir də nədir səhv, bunu çox istərdim deyim, orucluq ayı bir qarınqıllıq ayı deyil də, yəni ki, burada biz istifadə edib iftardan sonra səhərə kimi yeməli deyilik. Burada 3-4 dəfə bir saat fasiləsində qidanı qəbul etdik, sonra stop deməliyik, çünki orqanizmdə pankreas, yəni mədəaltı vəzi tərəfindən ifraz olan insulin hormonu var. İnsulin hormonu nə gözləyir? Demək, 2 hissədə insulinə pis təsir edir. Ya çox yer, məsələn, tez-tez qida qəbul edərək və yaxud da gün ərzində heç qidalanmayıb, bir dəfə qida qəbul edərək, bu zaman insulin arta bilər ki, bu da ciddi ikinci tip diabetik mərhələyə qədər səbəb ola bilir. O yüzdən də doğru bəslənəndə, inandırım sizə, orqanizm doğrudan da saflaşır, Ramazan ayı saflaşma ayıdır. Nə qədər ki, niyyətin saflaşması, fikir bucağımızın saflaşması, düşüncənin saflaşması, düşünün, 100% yəni orqanizmin saflaşmasına təsir edir. Leyla xanım, bir vacib məsələ də var. Çünki səhər insanlar sahura duranda yeməklərini yiyirlər, bir də baxırlar ki, saat 5-də misal üçün, 3 saatdan sonra işə getmək lazımdır, yatırlar.
Bunun hər hansısa bir formada ziyanı var, yoxsa yox, bundan qaçmaq mümkündür? Demək, bu genel olarak qidadan sonra dərhal yatmalar ümumi şəkildə genel olarak həmişə orqanizmə xeyir deyil ki, ziyan edir. Bu zaman inanın, diafragmal yırtıqlara, məsələn, var da ölkədə çox insanda var. Buna belə səbəb yeməkdən hemen sonra yatmanız idi. Öd yollarının diskineziyası saya bilərəm. Yəni bu isə qastentrajı problemlərinə qədər yol açırdı. Yəni bu ümumi şəkildə həmişə ki, ziyan idi. O yüzden de yeməkdən dərhal sonra yatmalar yenə də ziyanlı tərəfini göstərəcəkdir. Amma təbii ki anlayıram, istirahət etmək, normal yuxu dozanızı almamışsa, buna bir ehtiyacınız varsa, təklif edirəm, məsələn, yeməkdən dərhal sonra deyil, məsələn, yarım saat sonradan bir şəkildə istirahət edə bilərsiniz. Yəni bu zaman problem yoxdur, yatıb, yatmaq olar, amma dərhal deyil. Pandemiya şəraitində insanlar daha çox ona görə narahatlar ki, immunitetimiz zəifləyər, immun sistemimiz zəifləyər. Oruç tutsaq bu onu daha da koronavirusa yoluxmamıza təşviq etməz mi? Bir də o suala cavab. Bəli, bəli, çox gözəl ki, bəli. Koronavirusa yoluxma ehtimalımıza təsir edər mi? Əgər doğru bəslənməsəniz mütləq edər. Çünki vacib maddəni almırıq. Amma bir imsak, bir iftarla bəslənən insan dediyim şəkildə doğru bəslənərsə, inanın ki kifayət edir. Məsələn, nə idi immun sisteminin vacib elementləri? Vitamin D idi. Vitamin D-ni indi biz son dövrlər çox dəbdədə hər kəs həblər şəklində və s. yəni kənardan daxil edilir orqanizmə. Amma bunun əsas bazası günəş və qidadır. Qidalanmayla yüksək səviyyədə nail ola bilirik. Bunun üçün dəniz məhsulları, balıq mütləq istifadə olunmalıdır. Məsələn, iftar vaxtı. Ki yumurtalar, kərə yağı, süd məhsulları günlük menyunuzda varsa, yəni D dozanızı alacaqsınız. İkinci çinkdir, yenə bu dəniz məhsullarında, kərəzlərdə, qozda, məsələn, saydım öncəki sahurda mütləq siz kərəzlərdən istifadə edin. Almış olursa vitamin C də almış. Yəni bu üç maddə, vitamin D, çink mineralı və vitamin C immun sistemimizi möhkəmləndirir. O yüzden de bunu qidalarda alın. Əgər sizin informasiyanız varsa ki, orqanizmə bu çox əskikdir, təbii ki, o zaman, məsələn, vitamin D çox cavab verir bizim immun sisteminə. Onun için burada aksent etmək istəyirəm. Məsələn, vitamin D dozası 30 qramdan yuxarı olsa biz sakitləşirik ki, normal. 30-dan aşağı, məsələn, 20-dən 30-a qədər olan bir mərhələ deyək ki, neytral şəkildə azdır. Az, məsələn, qidalamayla və yaxud tablet formada alaraq bunu bərpa edə bilərsiniz. Amma çox defizit olanlar var ki, demək o zaman siqnaldır. Sizin mütəxəssisiniz, həkiminiz və kim sizə bunu məsləhət görübsə, mütləq onu böyük dozalarda orqanizmə daxil etməlisiniz. Yəni tək qida deyil, ekstradan da bu şəkildə alsanız sizin immun sistemi yəqin ki biz müdafiə etmiş oluruq. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik sizə. Siz də sağ olun. Faydalı məsləhətlərinizə görə.